çoxdur. Mən qardaşımı itirmək istəmirəm. Cavandır, onun öz arzuları var, öz istəkləri var. 18 yaşlı Asif Qulyev leykoz xəstəliyindən əziyyət çəkir. Qardaşı Arif Qulyev qeyd edir ki, Asifin müalicəsini davam etdirməsi üçün ailənin maddi imkanı çatmır. Gəncin hər birimizin dəstəyinə ehtiyacı var. Qardaşımla bağlı müraciət edirəm. Kiçik qardaşım, yəni biz hal-hazırda 6 qardaşıq, yəni ən kiçik qardaşım Asim, yəni Asif Cəlilabad rayonunda hərbi komissarlığa çağırıldığı zaman komissiyadan keçən vaxt onda kəskin leykoz aşkarlandı. Bizi hal-hazırda yəni təcili olaraq Bakıya göndərdilər, Bakıda qan institutuna göndərdilər. Biz yəni hal-hazırda qan institutunda qardaşım yatır, 20 gün olar. Belə deyək, məsələn, bizdə orada vəziyyət gündən günə pisləşir. Yəni burada da təyin elədilər ki, kəskin leykozdur bunda. Yəni hal-hazırda bu dəqiqə məsələn hər gün ona trombosit vurulur. Hər gün. Yəni vəziyyət yaxşıya doğru getmir. Gündəlik məsələn geri gedir uşaq. Yəni vəziyyət bir sözlə bu dəqiqə yəni yaxşı deyil. Yəni çox pisdir vəziyyət bu dəqiqə bizdə. Ximiya vurulandan sonra bunda üzü başqa fəsadlar üzə çıxır. Məsələn boğulmalar əmələ gəlir. Qızdırmadan düşmür. Yəni qızdırma çox yüksəyə qalxır. O da ona dözə bilmir. Məsələn, hər hansı bir dövlət qurumuna müraciət eləmişsiniz? Biz Səhiyyə Nazirliyinə müraciət, fonda müraciət elədik. Bizim Mehriban xanım fonda müraciət elədik. Bizi qəbul elədilər, orada məktublarımızı qəbul elədilər. Bizi yönləndirdilər Səhiyyə Nazirliyinə. Səhiyyə Nazirliyindən də bizə məktub verildi ki, bəs bunu çatdırın qan institutunda direktora. Məsələn, biz apardıq, verdik orada. İndi yəni, onlar da deyir ki, məsələn, bizdə nə varsa biz onu eləyirik. Yəni bizdə olan nə dərmanlar varsa biz onu eləyirik. Məsələn, bizdə uşağın vəziyyəti ciddi olduğuna görə o dərmanlar onu qane eləmir. Yəni onun qızmasını salmır aşağı. Yəni biz məcburuq öz vəsaitimizlə, öz cibimizin pulu ilə bu dərmanları alaq. Onlara da bizim imkanımız çatmır. Yəni gücümüz çatmır. 100-150 manat, yəni dollar civarında. Bax belə məsələn hər gün olmur, elə gün olur 100 olur, elə gün olur 150 olur. Həm qızmasına görə antibiotiklər vurulur buna. Həm də ki o həmin o dərman ki var, o göbələyə qarşı bir dərmandır. Onu biz alırıq. Birinci Mehriban xanımla, yəni biz dəstək istəyirik. Yəni açıq deyim, mən qardaşımı itirmək istəmirəm. Cavandır, onun öz arzuları var, öz istəkləri var. Əsgər getmək istəyirdi, indi belə alındı. Mehriban xanımdan məsələn mən kömək istəyərdim ki, bizə məsələn bir hansısa bir köməkli, yəni bir ümid yeri bizə göstərsinlər ki, biz məsələn harasa çıxaq.